Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən Bakı şəhəri, Nərimanov rayonu, Müzəffər Nərimanov küçəsi, Ev 4 ünvanında yerləşən polietilen paket istehsalı müəssisəsində plandan kənar yoxlama zamanı yanğın təhlükəsizliyi sayəsində çoxsaylı nöqsanların mövcud olduğu, aşkar edilmiş nöqsanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdı. Belə ki, istehsal sahəsi normalara uyğun təxliyə çıxışları ilə təmin olunmayıb, qeyri-standart elektrik qızdırıcı cihazlarından və odun sobalarından istifadəyə yol verilib, elektrik təsərrüfatı, elektrik qurğularının quraşdırılması qaydalarının tələblərinə uyğun quraşdırılmayıb, bina və qurğular avtomatik yanğın xəbərverici siqnalizasiya, tüstü xaric etmə və ventilasiya qurğuları və yanğına qarşı su təchizatı sistemi ilə təmin olunmayıb, obyektin tələb olunan zəruri sahələri ilkin yanğın söndürmə alət və vasitələri ilə təmin olunmayıb, mövcud od söndürənlərin tərkibi yenisi ilə əvəz olunmayıb, otaqların yenidən planlaşdırılması, onların təyinatının dəyişdirilməsi və ya yeni texnoloji avadanlıqlarla təmin edilməsi zamanı qüvvədə olan tikinti və texnoloji layihələndirmə normalarının yanğına qarşı tələblərinə riayət edilməyib, xammal anbarı istehsal sahəsindən yanğına qarşı arakəsmə divarlarla təcrid olunmayıb, yenidən qurma, genişləndirmə və fəaliyyətin dəyişdirilməsi dövlət yanğın nəzarəti orqanları ilə razılaşdırılmayıb, daşınmaz əmlakın icbari sığortası həyata keçirilməyib. Yanğın təhlükəsizliyi norma və qaydalarının pozulması səbəbindən baş verə biləcək yanğın hadisələrindən insanların həyatının və sağlamlığının, dövlətin əmlak maraqlarının, milli sərvətin, ətraf mühitin, bütün mülkiyyət növlərinin qorunması məqsədi ilə yanğın təhlükəsizliyi haqqında Azərbaycan Respublikası Qanunun 25-ci maddəsinin 9-cu və Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidməti haqqında əsasnamənin 9.7-ci bəndinin tələblərini rəhbər tutaraq yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin pozulması faktları aşkar edilmiş, Bakı şəhəri, Nərimanov rayonu, Müzəffər Nərimanov küçəsi ev 4 ünvanında yerləşən polietilen paket istehsalı müəssisəsinin rəngləmə səhvində işlərin görülməsinin dayandırılması barədə qərar qəbul edilib.